Prezident İlham Əliyev bugün Gürcüstanın baş naziri İrakli Qaribaşviliyə zəng eləyib. Dövlət başçısı onu ad günü münasibətilə təbrik eləyib, fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıb. İrakli Qaribaşvili göstərilən diqqətə və təbrikə görə dövlət başçısına minnətdarlığını bildirib. Telefon danışığında ölkələrimiz arasında dostluq münasibətlərinin müxtəlif sahələrdə uğurlu inkişafından məmnunluq ifadə edilərək, əlaqələrimizin bundan sonra da möhkəmlənəcəyinə əminlik ifadə olunub.